1993-cü ildən Ağdam rayonundan Bakı şəhərinə, Yasamal rayonuna qaşqın kimi gəlib yığışmışdıq. Bir hektar boş torpaq var idi, qanlı görməsi dibində. Onun içərisinə vaqon qoyub içərisinə ailəlikcə biz orada 8 baş ailə yaşayırdıq. Günlərin bir günü Babayev Süleyman adlı bir vətəndaş yaxınlaşdı mənə, dedi, mən burada bina tikmək istəyirəm. Dedim, bəs axı bizim burada yaşayış yerimizdir. Biz burada yaşayırıq, axı 15 ildir, 20 ildir biz burada yaşayırıq. Nəsə, yəni sən bina tikə bilərsən, dedi, sizə ev verəcəm, nə lazımdır, sizin qolunuzda duracam. Sizə kirasını ev çıxaracağım, çıxın kirada qalın, ev fikirsin, sizə oradan ev verəcəm. Bu gətdi bizə bir aylıq ev kirası tutdu, bir dənə dokument yazdı verdi, bizi buradan çıxartdı. Çıxartdı, başladı öz işi ilə məşğul olmağa. Tikdi, yarımçıq, 3-4 dənə bina tikdi. Axırda 3-4 il keçdi, mən qaldım kiralarda. Bu mənim evimin bircə ay ev kirasını verdi. Başladım kira verməyə. Yaxınlaşdım, dedim, ay müəllim, bəs axı mən pis vəziyyətə qalmışam, bu kira vermək məni yıxdı, bu kağızı yazıb vermişsin mənim əlimə, mən bunu neynirəm ki? Dedi, kağızı, evin sənəsi niyyəti, mən sənin pulunu verim. Evin də sənəsi 52 min dollar qiyməti var idi, 87 kvadrat ev idi. Bu adam evin sənəsi məndən aldı, gətdi mənə 6 ay nəzdində 500 dollar, 20 min dollar pul verdi. Qaldı 32 min dolları, 32 min dolları dedi, get, bir ayın sözü gəl götürəsən, bir ay oldu, 3 il. Bu adam havaq getdim, dedi, get, işinlə məşğul ol. Get, əlin harbiyyəbini qoyur. Dedim, mən şəhər ailəsiyəm, sən niyə verirsən ki? Dedi, şəhər ailəsiyəm, nə olsun ki? Allah bilir, nə marağı varmış, gelib şəhər olub da. Dedim, çox sağ ol. Götdüm, cənab prezidentə məktub yazdım. Cənab prezident məktubun cavabını verdim Daxili İşlər Nazirliyinə, Daxili İşlər Nazirliyi verdi bandisizmə, terörizmiyə. Günlərin bir günü çağırdılar bizi. Getdik, bunu da tutub gətirmişdilər. Dedi, bu cəmatın pulunu niyə vermişsən? Dedi, mən ona 10 min dollar verə bilərəm. Dedi, maçıq, 32 min dollardı, 10 min dollar deyil. Dedi, yox, 10 min dollar verə bilərəm. Dedim, yox, onda mənə çıxdım, getdim, aradan 2 gün keçdi, qayıtdım, gəldim ki, yaxşı evi yox, 10 min dollar ver. Dedi, sən yiyə bilmədin, mən 10 mini verdim, özümü qutardım. Ged, əlin hara qəbri qoyuram. Başımıza böyle Allah'ın zülümünü açıb. Neçə ilə şikayət eləmişəm, neçə qapıya getmişəm. Gedib pul verir, özünü qutarır. Dəfələrlə bizə hədə qorxu gəlibdir, dəfələrlə, aləmə də, özümə də. Olmaz axı indi, belə şey olmaz, vallahi olmaz. Bu dəfə erməni evimizi, yuvamızı dağıtmışdı da, indi ikinci səfərdə gəldi bu dağıtdı. Bunun marağı nədir, bu nə fikirdədir, bunun bir başa düşmək olar ya yox. Xayiş edirəm, məmurlardan mənə köməkli edəsiz. Artıq dərəcədə xayiş edirəm.